Timesemet vurgun geldi giderdi. Unutmaz bu oba, bu mahal seni. Ulduzlar havanın bağrını delir. Kayalı dağlardan duman yükselir. Hayalim geceni salama gelir. Çaktırır atını bir başa dünya. Yerlere bakıram bahçalı bağlı. Göylere bakıram kapısı bağlı. Təbiyyət ihtiyar sirli soraklı. Əzəldən yaranıb tamaşa dünya. Bir de görürsen ki açılan solur. Düşünen bir beyin bir torpa olur. Bir yandan boşalır, bir yandan dolur. Sirrini vermeyir sirdaşa dünya. Əzəldən belədir çünkü kainat. Cahan daimidir, ömür əmanət. Əldən ələ keçir vəfasız həyat. Biz gəldi gedərik, sən yaşa dünya. Biz gəldi gedərik, sən yaşa dünya.